Hər kəsi Xəbər və Lətçəsi kanalından salamlayaraq Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə Erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Bizim niyyətimiz Ermənistanın atəşkəsə əməl etməsi, hər hansı bir səf addım atmaması, bölgədə atəşkəsin qalacaq olması və sabitliyin təmin olunmasıdır. Konkret azın Yeni Şafaq qəzetinə istinadə məlumatına görə, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Konya'da Turan Şahinli 2021 birgə təhsillər çərçivəsində brifinq zamanı deyib. O bildirib ki, Ermənistana təklif olunan sülhün qəbul edilməsi çox vacibdir. Təəssüf ki, bu günə qədər tam cavab alınmayıb, amma bununla bağlı bəzi işarələr var. Bizim məqsədimiz tərəflərin sülh, əminamanlıq, təhlükəsiz və rifah şəraitində yaşamasıdır. Bizim niyyətimiz isə Ermənistanın atəşkəsə əməl etməsi, hər hansı bir səf adım atmaması, bölgədə atəşkəsinin qalıcı olması və sabitliyin təmin olunmasıdır. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyev 15 sentyabr bilik günü münasibəti ilə paylaşım edib. Paylaşımında deyilir: "Əziz məktəblər və tələbələr, sizi bilik günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Qo yeni tədris ilə parlaq, yadda qalan, səmərəli olsun və sizə çoxlu bilik, uğur və nailiyyətlər gətirsin. Sizin zəruri bilik və vərdişlər qazanmağınıza, istedad və qabiliyyətinizi inkişaf etdirməyinizə kömək göstərən bütün müəllimlərə təşəkkürümü bildirirəm. Hər birinizə möhkəm cansağlığı" bu yumraqlı tükənməz enerji, əzmkarlıq, gözəl əhval-ruhiyyə və əla qiymətlər arzulayıram. Prezidentimiz Recep Tayyip Erdoğan və Azərbaycan prezidenti cənab İlham Əliyevin Ermənistana uzatdıqları əlin, sülh, huzur üçün edilən təklifin qarşılıq alması vacibdir. Bunu Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar deyib indiyə qədər tam cavab alınmasa da bəzi iz və işarələr var. Məqsədimiz tərəflərin sülh və təhlükəsiz, firavanlıq içində yaşamasıdır. Ümidimiz Ermənistan nağış kəsə riayət etməsi, hər hansı bir səfiyyət məməsi, bölgədə təşkəsin daimi hala gəlməsi və sabit yeni təmin edilməsi dərdəyə akar bildirir Türkiyə prezidenti Recep Tayyip Erdoğan Fransanın Siemens şirkəti Lafarge-in işçi terrorçularına maddi dəstək göstərməsinə bir dəfə münasibət bildirib. Erdoğan'ın sözlərinə görə o Avropalı liderləri bu məsələlə bağlı zəfərlə xəbərdar edib. Erdoğan deyib: "Macronun özü də görüşdüyüm Avropalı liderlər də illərdir deyirəm, amma həmişə sözlərinə karlığa qoyurdular." Erdoğan bildirdi ki, o məsələni BMT toplantısında da gündəmə gətirəcək. Qeyd etdik ki, Lafarge-in işçi terrorçularına maddi dəstək göstərdiyi olunub. Fransanın kəşfiyyat xidmətdə şirkətin işində dəstək göstərdiyindən xəbəri olub. Kreml Azərbaycan ordusunun Şuşadan sonra Xankəndinə etməsinin, yəni Qarabağın tamamına nəzarət etməsinin qarşısına aldı. Qarabağda Rusiya hərbiçilərinin yerləşdirilməsi böyük güzəşdimisidir. Bu fikirləri konkret açıqlamasında politoloq Elxan Şahinov oğlu səsləndirib. O bildirib ki, Rusiya hərbiçiləri 10 Noyabr bəyanatına riayət etmirək səlahiyyətlərini aşır və faktiki Erməni separatçılarını himayə edir. 9 ay ərzində artan təxribatlar da bundan xəbər verir. Bu suraya Rusiya hərbiçilərinin Laçın dəhlizində təlimat keçirməsindən, bayraq qaldırmasından və bölgədə tikinti işləri aparmasından tutmuş, İrandan gələn yüklərin Qarabağa buraxılmasına qədər faktları aid etməyə ular. 10 Noyabr bəyanatına görə Azərbaycan istəməsə 5 ildən sonra Rusiya hərbiçiləri Qarabağı tərk etməlidir. Azərbaycan Xarici İşlər Nazirinin bəyanatlarında və rəsmi lərnə açıqlamalarında bölgədə müvəqqəti yerləşdirən sülhəramlar ifadəsi işlənir. Yəni rəsmi Bakı və Azərbaycan cəmiyyəti Rusiyalı hərbiçilərin müddətləri bitdikdən sonra Qarabağı tərk etmə istəyir. Əlbəttə ki, bu asan başa gəlməyəcək. Rusiyalı hərbiçlər bölgəni tərk etməsin deyə fərqli təxribatların reallaşacağı istisna deyil. Bütün hallarda dialoq şəraitində Rusiyalı hərbiçlərin bölgəni tərk etməsi əsas vəzifəmizdir və bu mümkündür. Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin rəhbəri parlamentə gələcək. Bu barədə hara aparaq nəşri məlumat yayıb Məlumatda bildirilir ki, hakimiyyət orqanları Ermənistan blokunun yoruz qafan yolundakı mövcud vəziyyəti müzakirə etmək üçün Milli Məclisin qapalı iclasına çağırmaq təklifi ilə razlaşıblar. Müxalifətin əsas tələbi Milli Təhlükəsizlik Xidmətinin direktorunun da parlamentin iclasında iştirakının təmin olunmasıdır. Hakimiyyət Ermənistan MTX-nin rəhbərinin parlamentin iclasında iştirakı üçün heç bir əngəl olmadığını müxalifətin diqqətininə çatdırır lakin iş qrafikinin tənzimlənməsinin vacibli vurğulanıb qapalı görüşün bu gün part tacağı istisna edilmir qazid xatırladıb ki azərbaycan tərəfi güya ermənistan vorotan ərazisində polis postu quraraq iranlı sürücülərdən gömrük rəsumu tələb edir lakin elə ermənistanın öz milli təhlükəsizlik xidməti quranın azərbaycan ərazisi olduğunu açıqlayıb Monax ləqəbli keçmiş Erməni zabiti Artur Ayvazyan daha bir populis bəyanatla çıxış etdi. O Azərbaycanla qarşı mübarizədə Ermənistanın yeganə çıxış yolunun terrorçu diversiya qrupları yaratmaq olduğunu vurğulanıb. Tarixə nəzər salsaq görərik ki, bu ermənlərin son ümid yeridir. Biz sonradan PKK ilə də hər hansı bir yollar razlaşa bilərik. Vəziyyət çox ciddidir. Hər gün bir addım geri çəkilirə. İ Zəngəzur ümumiyyətlə yaddan çıxarın, o əlimizdən getdi. İndiravanda hamı bir-birini ittiham etməklə məşğuldud deyə Ayvasiyan qeyd edib. Məsələni yeni sabah az şərh edən siyasi şərhçi Teymur Qasımla bildirib ki, ermənlərdən Azərbaycan ona qarşı həmişə terror aktı gözləmək olar. Ermənilər dünyada yeganə millətdir ki, İstanbulda terror yolu ilə bank soyuğuna ediblər. Onlar Qafqaza gəldikləri gündən Azərbaycan xalqına qarşı hər şeyi ediblər. 1988-ci ildən Azərbaycan ərazisində terror aktları törətdilər. Ən sonda 20 yanvar metrosunu partlatdılar. Bir vaxtlar da Assalat terror təşkilatı vasitəsilə Türkiyə diplomatlarını şəhid etmişdilər. Amma heç birində uğur qazana istədiklərinə nail ola bilmədilər. Lakin hesab edirəm ki, Artur Ayva Vasiyanın dedikləri populist fikirlərdən başqa bir şey deyil. Çünki 44 günlük müharibədə həm özləri, həm himayədarları məğlub olublar. Bundan əlavə onların terror törətməsinə hazırki vəziyyətdə Rusiya icazə verməz. Çünki Rusiya müəyyən məsələlərdə dalana dirmiş vəziyyətdədir. Fikrimcə buna paşınıyan da icazə verməz. Ancaq yenə də 200 ildən dərtd çıxarmaq lazımdır. Hər an hər şey ola bilər. Qarabağda daşnaqların o cümlədən PKK və digər qüvvələrlə bağlı terrorçuların olduğuna dair iddialar var ekspert digətə çatdırıb ki, Ermənlər terrora əl atacağı təqdirdə Azərbaycan həm konstitusiya, həm də beynəlxalq hüquqa görə Dağlıq Qarabağna anti-terror əməliyyat apara bilər və aparmalıdır. Hətta irəli gedib xarbatlar kimi ikinci bir əməliyyatla ordakı bütün cəruərlərin Ermənistan ordusuna məxsus qüvələrin ərazidən çıxarılmasına təmin etməliyik. Separatçılar bundan əvvəldə belə bir şey etmək istəyirdilər. Bu məqsədlə terrorçular Azərbaycan ərazisinə keçdilər, lakin biz onları zərərsizləşdirib məhkum elədik. 4 günlü ikinci Qarabağ müharibəsindən sonra Ermənistan ordusu təkcə müharibə meydanında darmadağın olmuyor. Eyni zamanda ordunun zabit heyəti də sıradan çıxıb. Bundan başqa Ermənistan hökuməti yenidən ordunu formalaşdırmaq üçün Rusiya ilə birgə başlatmış olduğu səylər də nəticə vermir. Bunun da səbəbi olub qalan ordu daxilində yüksək paqonlu zabitlərin bir-biri ilə yola getməməsi, eyni zamanda onların siyasiləşmələridir. Belə ki, ordu daxilində yüksək paqon daşıyanların əksəriyyəti sabiq prezidentlər, Robert Kəç Yan Versier Sarkisyanın tərəfdarları olduğundan Paşinyan ciddi problemlərlə üzləşir. Paşinyanın son təqdimatı ilə Kama Kochtunun başqərargah rəisinin müavini təyin edilməsi də vəziyyəti düzəltməyə bilmədisindən Joxov Vurd qəzetinin xəbərinə görə sentyabrın 13-də baş nazir Nikol Paşinyanın təklifi ilə Kama Kochtun silahlı qüvələri başqərargah rəisinin birinci müavini təyin edilib. Eyni zamanda Poqos Poqosyanın silahlı qüvələr idarəsinin rəisi Saha Kokanyanın hərbi tibb idarəsinin rəisi vəzifə ələrimdən azad edildi qəzetin xəbərinə görə silahlı qüvvələr idarəsinin sağ Ohanyanın işdən çıxarılması heç də təsadüfi deyil. Müdafiə Nazirliyində yayılan söz-söhbətlərə görə Sağ Okhonyanın silahlı qüvvələri başqərargah rəisi Artak Davityanla fikir ayrılıqları olub və bundan sonra işdən çıxarılması üçün ərizə yazıb. Məlumatlara görə Ohanyanın müavini də ərizə yazan Davityanla yola getməyib. Məlumatlara görə murastan xəstəxanasının müdiri Vaham Gevurgyan isə istifa ərizəsi yazacaq. O bildirib ki, iş an azad olmaq üçün bir sıra müraciətlər başlayıb və artıq Davud yanla işləmə dözülmə sələ gəlib. Qəzətin xəbərinə görə bu vəziyyət uzun davam edərsə, Ermənistan ordusunun yenidən özünə gəlməsi üçün hərbi ekspertlərin dediyi kimi 10 il deyil, ən azı 20-25 il vaxt lazım olacaq. İkinci Qarabağ müharibəsinin başlanmasının il dönüm ərəfəsində baş verən proseslər diqqət çəkir. Hər şey bir il əvvəl müharibə öncəsi vəziyyəti xatırladır. 2 sentyabr. Türkiyədə iki ölkənin hərbi hava qüvvələri Azərbaycanda xüsusi təyinatlı qüvvələrin birgə təlimi başladı. Məqsəd döyüş əməliyyatlarına aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinə təkmilləşdirməkdir. 6 sentyabr. Türkiyə və Azərbaycan hərbiçiləri Laçında birgə təlimə başladı. Bunun işğaldan azad edilmiş ərazilərdə ild və mən təhlizinin keçdiyi Laçında olması diqqət çəkir. 7 sentyabr. Azərbaycan və Türkiyə Xəzərdə birgə təlimə başladı. Ankara Rada özünə də Bakının yanında olduğuna mesajını verirdi. 12 sentyabr. Türkiyə-Azərbaycan təlimləri başa çatdı. Türkiyə, Azərbaycan və Pakistanın xüsusi təyinatlı qüvələrinin Bakıda Üç Qardaş 2021 hərbi təlimi başladı. Üç qardaşın təlimi üç kontekstdə əhəmiylidir. Birincisi, məkan olaraq Bakının seçilməsidir. İkincisi, təlimlərin başlanması vaxtıdır. Üçüncüsü, bütün ordunun yox, xüsusi təyinatlı qüvələrin təlim keçməsidir. Məkanın Bakı seçilməsi Türkiyədən Pakistana qədər uzanan coğrafiyada formalaşan yeni təfaqqam mərkəzlərinin Azərbaycan olmasından qaynaqlanır. Həm siyasi, həm coğrafi baxımdan Avrasiyadakı geosiyasi dəyişiklikdə Ankara-Bakı-İslamabadın mümkün müttəfiqli müqabiləsi gözləniləndir. Bunun üçün ilk məkanda mövcud maneələri aradan qaldırmaq lazımdır. Türkiyədən mərkəzi Asiyaya uzanan coğrafiyanı birləşdirmək üçün Zəngəzur dəhlizi açılmalı və Qarabağ üzərindən Bakıya kənar təsirlər ən azı minimum indilmalıdır. Pakistanın bu xəttə qoşulması üçün Əfqanistan keçidinin təhlükəsizliyi təmin olunmalıdır. Pakistanın Taliban üzərində təsir imkanları Əfqanistan keçidinin təmin edilməsinə imkan verəcək. İstisna deyil ki, NATO ölkəsi kimi Kabil'dən çıxan Türkiyə Azərbaycanla birlikdə yenidən qaydadacaq. Zəngəzur dəhlizinin açılması istiqamətində hələ ki irəliləyiş yoxdur. Qarabağ üzərindən Bakıya qarşı kənar qüvvələrin təsir içaqları qalır. 3 ölkənin Azərbaycanda hərbi güc nümayişi İki hədəfə hesablana bilər. 1. siyasi masada Bakının əlinə gücləndirmək, 2. hərbi səviyyədə məcbur etmə andomları atmaq.